Biraz sanksiyalarda da toxunmanızı istərdim. Belə ki, həmin sənəddə Avropa Birliyinin üzvü olan ölkələr Azərbaycanın insan haqlarını pozan məmurlara qarşı sanksiya tədbiq etməyə çağırış edirlər. Eyni zamanda yazılıb ki, Azərbaycanla Avropa Birliyi arasında münasibətlərin inkişafı üçün şərt Azərbaycanda demokratiya və insan haqlarla bağlı vəziyyətin yaxşılaşması olacaq. Belə çıxır ki, qazla baş aldatmaq olmadı. Belə demə. Bəli, həqiqətən də Avropa Parlamentində belə bir insan haqları və demokratiya ilə bağlı prinsipial qətnamənin qəbul edilməsi qazla Avropanın başının qatılmayacağı qənaətini formalaşdırdı. Azərbaycan hakimiyyətinin son illərdə siyasəti bu idi. Avropada ciddi enerji böhranı var. Rusiya ilə münaqişəyə görə birdən-birə ildə 155 milyard kub metrlik qazdan məhrum olublar. İndi hər milyard kub metr olar üçün çox qiymətlidir. Və biz bundan istifadə edəcəyik. Avropaya qaz satışını artıracaq, hamını susturacaq. Necə ki, vaxtında Bakı Ceyhanla, neft satışı ilə, neft şirkətlərini Azərbaycana gətirməklə uzun illər susturduq, saxta seçkilərə müsbət rəylər aldıq, indi də qaz satışı ilə bütün dünyanı satın alacaq. Mövzu bu idi. Mən hətta sizin diqqətinizi cəlb edeyim. İlham Əliyevin sonuncu dəfə Almanya səfəri zamanı Olaf Scholz'la mətbuat konferansında danışıqlarına fikir verin. Çox belə açığı yaxşı da görsənmirdi. Olaf Scholz danışır demokratiyadan, insan haqlarından, Azərbaycanın və Almanyanın, mədəniyyət üçün onu deyir də, Almanyanı gözünə qoşur. Əslində, Almanyada insan haqları problemi yoxdur. Amma biraz mədəni şəkildə ifadə eləmək üçün Azərbaycanın və Almanyanın Avropa Şurası qarşısında insan haqları ilə bağlı, demokratiya ilə bağlı öhdəliklər götürməsindən danışır. İlham Əliyev qazdan danışır. Olaf Scholz vətəndaş cəmiyyətinə demokratik münasibətdən, demokratiyanın genişlənməsindən, şərq tərəfdaşlığı üzrə Avropa Birliyinin demokratik təsirlərə yardımından danışır. İlham Əliyev qazdan danışır. Deməli, qazdan başqa mövzu yoxdur. Demokratiyadan hətta danışa da bilmirlər. Çünki nifrət edirlər. O sözü ağzından çıxarmaq istəmir İlham Əliyev. İnsan haqları, demokratiya, nəsə belə bir aşağılıq bir şey üçün baxırlar ona ki, necə yəni insan haqları, nə insan haqları, nə demokratiya. Qazı satırıq sizə və sizdir. Sakit oturun yerinizdə. Oturmadılar. Çox açıq şəkildə. Siz bunu bilirsiniz, özünüz yaxşı bilirsiniz. Sevinç xanım, yenə də təşəkkür edirəm ki, bu Avropa Parlamentindəki müzakirələri də xalqımıza göstərdiniz. Açıq ifadə edirlər ki, biz indi Azərbaycandan qaz alırıq deyə, Azərbaycanda insan haqlarının bu şəkildə pozulmasına, belə ciddi represiyalara göz yuma bilmərik. Dünya, Avropa dəyişir. Bax, məsələ budur. Bəlkə də əvvəlki illərdə göz yumduqları məsələlərə artıq göz yumurlar. Nəyə görə dəyişir dünya və nəyə görə Avropa Birliyi artıq göz yumur bu məsələlərə? Çünki Avropa Birliyinin bir özgüvəni artıb. Onlar gördülər ki, Rusiya kimi nəhəngin qabağında duruş gətirdilər. Rusiyadan ki, o qədər böyük qaz asılıcıqları var idi onların. 155 milyard kub metr. Əvvəl çox ehtiyat edirdilər ki, bunu heç cür yerinə yetirə bilməzlər. Amma gördülər ki, bircə ilin ərzində bütün o, belə deyək, o çatışmazlığı aradan qaldırdılar. Alternativ şəbəkələri işə qoşdular. Və faktiki olaraq nail oldular ki, Rusiyadan qaz asılılığına son qoydular. İndi onlar ağıllı adamlardır. Düşünürlər ki, biz Rusiyanın 155 milyard kub metr qazına prinsiplərimizi satmadıq. Satardıq da Ukraynanı. Satmadıq. İndi biz Azərbaycandan bir neçə milyard kub metr qaz alacaq. Ona görə prinsiplərimizi sataq. Əlbəttə orada satmaq istəyənlər var. Bunu da mən deməliyəm. Amma bu gün Avropa Parlamenti nümayiş etdirdi ki, ən azı parlament tərkibində əksəriyyət Azərbaycanda insan haqları və demokratiyanı qaza satmamaqdan yanadır. Prinsiplərdən yanadır və əksəriyyət dünyanın demokratiya doğru dəyişməsindən yanadır. Azərbaycanın demokratikləşməsindən yanadır. Və bu qətnamənin qəbul edilməsi əlbəttə ki, insan haqlarından yana olan tərəfin, Böyük Rəsulzadənin dediyi kimi, həmin o hər şeyi pragmatik maraqlarda, neftdə, qazda, pulda görən tərəfin üzərindəki böyük bir qələbəsi idi. Avropa miqyasında
idealistlerin həmin o kamparmistler üzerinde bir qələbəsiydi. Mən onlara istedim əvvəlcə deyən pragmatiklər. Yox, bu pragmatizm deyil. Dəyərləri neftə qaza satmaq pragmatizm deyil. Yaxşı yadımdadır ki, o Ərəb baharı zamanı Condoleezza Rice, o zamanki ABŞ dövlət katibi demişdi ki, biz uzun illər sabitlik xatirinə, insan haqlarının, demokratiyanın ayaqlanmasına yaxın şəkildə dözdük və illər sonra məlum oldu ki, nə insan haqları demokratiya var, nə sabitlik var. Deməli, səhv eləmişik. Ona görə, qətiyyən pragmatik deyil neft qaz alıb demokratiyanın əzilməsinə göz yummaq. Amma konformizmdir bu. Mən salim olum cümlə cahan batsa da batsın. Böyük Sabirin dediyi kimi. Təşkil Azərbaycanda yoxdur ki belə adamlar. Bəli, Avropada da var belə adamlar. Həmin biraz əvvəl danışırdıq. Azərbaycan lobbiçilərinin, rüşvətxorlarının satın aldığı 100-ün üzərində aşpa deputatı haradan gəlmişdi? İtaliya nümayəndəliyinin rəhbəri, vitse prezident səviyyəsində adam bu işin içində keçirdi. Həbs yatır. Almanya kimi ölkədən 5 deputatı bunlar bu çirkab kampaniyalarına, korrupsiya kampaniyalarına qoşmuşdular. Yəni, orada da var təəssüf ki, həmin o mala, pula, qaza, neftə dəyərləri satanlar. Amma bu gün orada müsbət bir dəyişiklik hiss olunur və insan haqlarından yana olan tərəf üstünlüyə nail olub. Qaldı sanksiyalarla onsu məsələsinə. Bu çox ciddi məsələdir. Bilirsiniz nəyə görə bunu elədilər? Avropa Birliyi bilirsiniz Azərbaycanla bağlı nə qədər sənəd qəbul edib indiyə qədər, neçə qətnamə qəbul edib, Aşba, Avropa Şurası neçə sənəd qəbul edib, ATƏT Azərbaycanla bağlı neçə sənəd qəbul edib, Azərbaycan hökuməti bu qulağından alır, bu qulağından ötürür, heç birini yerinə yetirmir. Başa düşdülər ki, qətnamə başa düşmür Azərbaycan hakimiyyəti. Birbaşa ünvanlı sanksiyalara keçilməsə, artıq Azərbaycan hakimiyyətinə başqa cür təsir yoxdur. Ona görə də sanksiyaları anons etdilər. Özünüz bilərsiniz. Əgər bu qətnaməni əsas kimi qəbul edib dəyişikliklərə başlayarsınızsa, çox gözəl. Başlamazsınızsa, artıq ünvanlı sanksiyalar həm də seriyalı şəkildə gələcək. Nəyə görə deyirəm seriyalı şəkildə? Çünki Avropa Birliyində sanksiya qəbul etmək kifayət qədər çətin işdir. 28 dövləti razılaşdırmaq lazımdır, 28. Amma məxsusu olaraq bu korrupsionerlərə və insan haqları cəlladlarına sanksiyaları asanlaşdırmaqdan ötürü qanunvericiliyi dəyişiblər və indi artıq sanksiyaların verilməsini dövlət başçıları şurasından alıblar. İndi sadəcə Avropa Birliyinin Xarici Siyasət və Təhlükəsizlik İdarəsi bəs eləyir. Josep Borrellin idarəsi özü siyahını tutur, sanksiyanı tətbiq eləyir. Heç bir Orbandan da soruşmağa ehtiyac yoxdur. Baxın, ona görə də bəli, sanksiyaların ayaq səsləri gəlir. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, dünya dəyişir. Və Avropa Birliyi niyə görə həm də belə dəyişir? Bilirsiniz, Rusiyanın ətrafında baş verənlər qlobal hadisələrdir. Biz bu ötən 1-2 həftənin ərzində Rusiyanın ətrafında o həlqənin daraldığını gördük biz. Ən birinci möhtəşəm addım qardaş Türkiyədən gəldi. Deməli, Xarici İşlər Nazirliyi səviyyəsində elan olundu ki, Rusiya NATO-ya təhdiddir və biz Rusiyanın sanksiyalardan yan keçməsinə imkan verməyəcəyik. Türkiyə öz qapısını bağladı. Türkiyə vasitəsilə artıq sanksiyalardan yan keçmə söhbəti yoxdur, bitdi. Hindistan demək olar ki, 2022-ci ildə Rusiyanın o embargolardan yan keçməsində ən böyük fürsətlərdən biri idi. Hər gün 2 milyon barel Rusiya nefti alır Hindistan. Bir ildə Hindistan-Rusiya ticarət dövriyyəsi 33 milyard dollar. Hindistan qərb təzyiqlərinin qarşısında elan elədi ki, beynəlxalq sanksiyalara qoşulur. Təsəvvür edirsiniz, həmin o böyük dövlətlərdən, son vaxtlara qədər bir mənalı mövqə ortaya qoymayan dövlətlərdən, o cümlədən bizim üçün də, bizimlə də xüsusi münasibətləri olan dövlətlərdən biri Pakistan Ukraynaya silah verir. Artilleriya mərmiləri verir. Verdi artıq. Mövqeyini ortaya qoydu. Son günlərə qədər tərəddüd eləyən İsrail artıq Ukraynaya həmin o İran dronlarına qarşı silah verir. O barədə qərar verdilər artıq. Yəni artıq həlqə daralıb.
Bundan əvvəlki söhbətdə danışmışdıq ki, Serbiyanın rəhbəri belə üz döndərir Moskvadan. Macaristanın o avtoritar lideri Orban belə Rusiyadan üz döndərir. Belə bir vəziyyət yaranıb və Avropa Birliyinin parlamenti o gücü özündə hiss eləyir artıq. Əgər bugün Rusiyanı bu şəkildə sıxa bilirsə Qərb bloku birlikdə, onun da mərkəzində kim durur? Avropa Birliyi, ABŞ, Böyük Yeddilər bir yerdə, NATO. Və burada bir ciddi bir birlik var. Avtoritarizmin nəfəsi kəsilir. Çin kimi bir nəhəng hesablaşır bu güclə və ona görə də Rusiyaya ciddi şəkildə kömək etmir. Və bu Avropa Birliyinə özgüvən verir ki, balaca avtoritar rejimlərdən demokratiyanı daha bir mənalı və daha sərt şəkildə tələb eləmək olar. Azərbaycan hakimiyyəti də bu dəyişən prosesi hiss eləyir. Söhbətin əvvəlində biz danışdıq ki, nəyə görə? Məsələn, Avropa Parlamentinin bu cür prinsipial qətnaməsinlə bağlı çox böyük bir isterika yaratmayıblar. Böyük bir anti-Avropa söhbətləri getmir. Heç belə hadisə olmayanda, məsələn, nə bilim, Macronun bir müsahibəsindən ötürü o qədər isterika yaratmışdılar. Amma Avropa Parlamenti səviyyəsində bir müsahibə, hardakı Azərbaycan qudanlıq. Bir də var Avropa Parlamentinin qətnaməsində. Amma indi o reaksiya yoxdur. O reaksiya yoxdur. Niyə görə? Başa düşüblər ki, əslində Fransa ilə bağlı apardıqları bu öz aləmlərində döyüş də səmərəsiz olub. Bizim əleyhimiz olub. Yeri gəlmişən onu davam elətdirirlər və mən indi o barədə də iki kəlmə demək istəyirəm mən. Təsəvvür eləyin. İndi də güya böyük bir beynəlxalq tədbir keçirdilər. Pulu nəyə xərcləyirlər? Pulu nəyə xərcləyiblər? Böyük bir öz aləmlərində özü də indi qlobal işlərlə məşğuldurlar da. Demək, islamofobiya, müasir qlobal çağırışlar yaxşı səslənir. Güya ki, çox ciddi müsəlmandılar bunlar. Bütün deməli İslami qaydalara əməl edirlər. Güya ki, İslamın əsas dayağı da Azərbaycan hakimiyyəti. Azərbaycan hakimiyyətində təmsil olunan oğrular, korrupsiyonerlər, hamısı sən demə böyük bir iman əhliymişlər. Əlbəttə bunu ironiyasız demək mümkün deyil. Və indi bunlar islamofobiya dərdi çəkirlər. Fransaya qarşı bir beynəlxalq tədbir keçirdilər. Gedib orada deməli İslam təşkilatında Fransa ilə mübarizə öz aləmində aparır. Burada şeyxi də cəlb eləyiblər bu prosesə. Dünyanın 30 ölkəsindən adamları tapıb gətiriblər, xərc çəkiblər, güya öz aləmlərində Fransa ilə mübarizə aparırlar. Fransanı heç narahat eləyirmi sənin burada nə danışmağın? Biləcərdən o tərəfə keçirmi sənin Fransaya qarşı apardığın bu işlər? Amma əvəzində Fransanı belə yaxşıca hazır bir boşqabda götürüb təhvil verirsən Ermənistan üçün dost edirsən. Biz sənə bilmirik orada nələr, hansı işbirliyi çevirirlər. Dünyanın ən güclü dövlətlərindən biri ilə öz aləmində bu mübarizə aparır. Sən hələ bir Ermənistanı bacar, Ermənistanı sıxışdır, o Paşinyanı yerində otuzdur diplomatik baxımdan, onu təklə, sonra mən deyərəm ki, Fransiyaya sən neyəcəksən? Bax, bunların hamısı, əziz həmvətənlər, bilmək lazımdır ki, Azərbaycan hakimiyyətinin qeyri-adekvat davranışlarının, siyasətinin bacarıqsız, məntiqsiz, uzağı görməyən, Azərbaycanın milli maraqlarını düşünməyən siyasətinin nəticəsidir ki, biz günü-gündən təkrarə gedirik. Yenə biz başqa yerdən alacaq onun zərbəsini. Ya növbəti dəfə BMT Təhlükəsizlik Şurasından alacaq zərbəni, ATƏT-dən alacaq zərbəni, nüfuzlu qurumlardan alacaq zərbəni. Güya öz aləmlərində bunlar indi qərblə mübarizə təşkil edirlər. Qərb səndən nə istəyir? Neftini alır, pulunu verir. Qazını alır, çox baha qiymətə. Biz ən baha yer gəlmişkən qazı Avropaya satırıq. Bizim, məsələn, Gürcistana da qaz satırıq, Türkiyədə qaz satırıq, amma biz ən baha qazı Avropaya satırıq. Yüksək qiymətə qaz satırıq. Səndən nə alırsa pulunu verir. Sonra da deyir ki, vətəndaşını öldürmə həbsxanada. Bugün Əlzamin Salayev 39 gündür ki, açlıq edir. Ürək xəstəsidir. Əməliyyat olunub ürəyindən. Və onu hətta o sanitar bölməyə belə köçürmürlər. Minimal tibbi ona deməli, dəstək həyata keçirmirlər. Bu insanı öldürmək deyil. Yüzün ətrafında siyasi məhbus var Azərbaycanın həbsxanalarında. İşgəncə var Azərbaycanın həbsxanalarında. İndi nəyə görə sanksiyadan danışırlar? Deyir, qətnamə qəbul edirəm, saymırsan. Deyirəm ki, işgəncə var, işgəncəni götürməlisən, bütün beynəlxalq sənədlərə ciddi, başa düşmürsən. Deyirəm ki, məhkəmələr sifarişlə qərar verir, məhkəmə islahat eləməlisən,
Başa düşmürsən. Deyirəm ki, müxalifəti əzirsən, vətəndaş cəmiyyətini əzirsən, medianı əzirsən, başa düşmürsən. Deməli, çarə qalıb ancaq sanksiyaya və görünür ki, Azərbaycan hakimiyyəti ilə bundan sonra Azərbaycan hakimiyyətini elə başa düşdüyü dil ilə, sanksiya dili ilə də yəqin ki, danışacaqlar.